Salam, hörmətli tələbələr. Mən Məmmədova Səidə, Sumqayıt Dövlət Universiteti Biznesin Təşkil və Menecment Kafedrasının baş müəllimi. Bugün sizinlə menecment fənnindən üçüncü mövzumuz olan menecmentin təşkilati formaları haqqında söhbət aparacaq. Bazar iqtisadiyyatı şəraitində müəssisələrin bir sıra növləri meydana gəlmişdir. İlk öncə biz baxaq, müəssisə nədir? Müəssisə mülkiyyət formasının aslı olmayaraq qanuna müvafiq yaradılan və ictimai tələbatın ödənilməsi, mənfəətin alınması məqsədi ilə məhsul istehsal edən, işlər görən və xidmətlər göstərən hüquqi şəxs olan müstəqil təsərrüfatçılıq subyektidir. Müəssisə özü mülkiyyət formasından asılı olmayaraq, təşkilatı hüquqi formasından asılı olaraq müxtəlif adlara malikdir. Və müəssisənin bir sıra vəzifələri vardır. Bunlardan əsasən, yəni əsas vəzifəsi məhsul buraxılışında, işlərin yerinə yetirilməsində və xidmətlərin göstərilməsində ictimai tələbatların qane edilməsi, mənfəətin əldə edilməsi və bu əsasda qanunvericiliyə uyğun müəssisənin əmək kollektivi üzvlərinin sosial-iqtisadi maraqlarının reallaşdırılması, büdcə və təsərrüfatçılıq tərəfdaşları, tədarükçülər, istehlakçılar, banklarla qarşılıqlı münasibətlər və s. müəssisənin əsas vəzifələrini təşkil edir. Müəssisə özü öz fəaliyyətini həyata keçirən zaman işini sərbəst şəkildə planlaşdırır və eyni zamanda fəaliyyətini yerinə yetirilməsində öz əmlakını formalaşdırır. Və müəssisənin əmlakının formalaşmasının bir sıra mənbələri vardır ki, bunların da əsasları kimi təsisçilərin pul və maddi paylarını, məhsul satışından görülən işlərdən, göstərilən xidmətlərdən əldə edilən gəlirlər, qiymətli kağızların satışından əldə edilən gəlirlər, bank kreditləri, kapital qoyuluşu, büdcədən dotasiyalar, hüquqi və fiziki şəxslərin verdikləri xeyriyyə vəsaitləri və ianələr, eyni zamanda Azərbaycan Respublikasının qanunvericilik aktları ilə qadağan olunmayan digər mənbələrdən daxil olan vəsaitlərdir. Yəni bunlar müəssisənin əmlakının əmələ gəlmə mənbələrini göstərir. Respublikamızda mülkiyyət formasından asılı olaraq müəssisənin 3 forması təsnifləşdirilir. Bunlardan dövlət mülkiyyətidir, qeyri-dövlət mülkiyyəti və yaxud da xüsusi mülkiyyət adlandırılır və bələdiyyə mülkiyyətidir. Bütün dünyada mövcud olduğu kimi, Respublikamızda da dövlət mülkiyyəti əsasında formalaşan dövlət müəssisələri fəaliyyət göstərirlər və dövlət müəssisələri əsasən büdcədən maliyyələşən və təsərrüfat hesabı fəaliyyət göstərən müəssisələr aid edilirlər. Dövlət müəssisələrinin deməli, mülkiyyət formasına görə, əmlakının formalaşmasına görə iki formasına, əmlakı tamamilə dövlətə məxsus olan müəssisələri və səhmlərin nəzarət paketi dövlətə məxsus olan müəssisələrə təsnifləşdirilirlər. Yəni, dövlət mülkiyyətində, dövlət müəssisələrində daha doğrusu, mülkiyyət dövlətə məxsusdur. Eyni zamanda onun nizamnaməsi də məhz dövlətə məxsusdur. Dövlət müəssisələrində təsisçilərin verdiyi hüquqlardan asılı olaraq iki formasına, təsərrüfatçılığı aparmaq hüququ olan müəssisələrə və operativ idarə etmə hüququ olan müəssisələrə ayrılırlar. Təsərrüfatçılığı aparmaq hüququ olan müəssisələr əsasən mövcud qanunvericilik aktlarına, dövlət qərarlarına uyğun olaraq müstəqil formada fəaliyyət göstərirlər və onlar yuxarı təşkilatlar qarşısında hesabat verirlər. Operativ idarə etmə hüququ olan müəssisələr isə təsərrüfatçılığı aparmaq hüququ olan müəssisələrdən fərqli olaraq yuxarı təşkilatların və təsisçilərin planları, göstərişləri, sərəncamları və eyni zamanda onların təlimatları əsasında fəaliyyət göstərirlər. Xüsusi müəssisələr və yaxud da qeyri-dövlət müəssisələri adlandırırıq. Bunlar qeyri-dövlət mülkiyyəti əsasında yaranırlar və bu cür müəssisələr bir və yaxud da bir neçə şəxs tərəfindən təşkil oluna bilər. Qeyri-dövlət müəssisələrinin
yaranmasında bir neçə şəxsin və yaxud da deyək, bir neçə qeyri-dövlət təşkilatının birləşməsi nəticəsində yaranırlar. Qeyri-dövlət müəssisələrinin mülkiyyəti xüsusi mülkiyyətdir və onun nizamnamə kapitalı da məhz dövlətə məxsus deyillər. Qeyri-dövlət müəssisələri dövlət müəssisələrindən fərqli olaraq onlar daha çox müstəqildirlər. Yəni, onlar öz planlaşdırmalarını, öz fəaliyyətlərini, strategiyalarını özləri həyata keçirirlər. Və üçüncü növü olan bələdiyyə müəssisələridir. Bələdiyyə müəssisələri də yerli hakimiyyət orqanları tərəfindən təsis edilirlər və belə müəssisələrin əmlakı da müvafiq səviyyəli büdcə yığmaları və yaxud da digər bələdiyyə müəssisələrinin hesabına yaradılır. Müəssisələrin təşkilati hüquqi formaları ümumiyyətlə beynəlxalq təcrübəyə də əsasən müxtəlif olurlar. Bunlardan fərdi müəssisələri, bunları bəzən ailə müəssisələri də adlandırırlar, kooperativləri, məhdud məsuliyyətli cəmiyyətləri, səhmdar cəmiyyətləri, birjaları, fondları, bankları, ittifaqları və s. misal göstərmək olar. Təşkilati hüquqi formalarından birinci olaraq fərdi müəssisə haqqında bir anlayış verək. Ümumiyyətlə, fərdi müəssisələr qeyri-dövlət müəssisələri hesab edilirlər və fərdi müəssisələr bəzən ailə üzvləri tərəfindən təşkil edilir. Fərdi müəssisələrin də mülkiyyətçiləri öz öhdəliklərini yerinə yetirilməsinə görə öz əmlakı ilə məsuliyyət daşıyırlar. Fərdi müəssisələr ümumiyyətlə kiçik həcmli müəssisələr olurlar və onlar demək olar ki, daha tez mühitə adaptasiya olurlar, ictimai tələbatın baş verən dəyişikliklərə daha çevik reaksiya verirlər. Yəni, bu da fərdi müəssisələrin, eləcə də kiçik müəssisələrin üstün cəhətləri kimi qiymətləndirilir. Məhdud məsuliyyətli cəmiyyətlər. Bu cəmiyyətlər bir və ya bir neçə şəxs tərəfindən yaradılır. Məhdud məsuliyyətli cəmiyyətlərin kapitalı təsis sənədi ilə müəyyən olunmuş ölçüdə paylara bölünürlər və cəmiyyətin iştirakçıları onun öhdəliklərinə cavabdehlik daşımırlar. Yalnız onlar özlərinin deməli, qoyduqları əmlakın dəyəri həcmində riskə məruz qalırlar. Məhdud məsuliyyətli cəmiyyətlər əgər bir şəxs tərəfindən təsis edilərsə, o nizamnaməsini, müəssisənin nizamnaməsini hazırlayır və təsdiq olunması üçün lazımı orqanlara deməli, göndərilir. Əgər məhdud məsuliyyətli cəmiyyət iki və daha artıq şəxs tərəfindən təsis edilirsə, bu zaman ilk öncə təsis müqaviləsi tərtib olunur, daha sonra isə müəssisənin nizamnaməsi təsis olunur. Bundan sonra artıq o təsdiq olunması üçün lazımı orqanlara təqdim olunurlar. Və məhdud məsuliyyətli cəmiyyətlərdə əgər payçıların sayı çoxalarsa, yəni təsisçilərin sayı çoxalarsa, o bir il ərzində səhmdar cəmiyyətə çevrilməlidir və bu müddət ərzində istərsə o öz təsisçilərinin sayını azalda bilər. Əksi olan halda isə məhkəmə vasitəsilə həmin cəmiyyət ləğv oluna bilər. Məhdud məsuliyyətli cəmiyyətin ali orqanı onun ümumi yığıncağıdır. Və həmin ümumi yığıncağın da özünün bir sıra hüquqları vardır ki, bunlar da nizamnamə və nizamnamə kapitalını dəyişdirmək hüququna malikdir, cəmiyyətin icra orqanlarını, təşkilati strukturunu yaratmaq hüququna malikdir, illik hesabatları, müəssisənin balansını təsdiq etmək, mənfəəti bölüşdürmək, cəmiyyəti ləğv etmək və ya yenidən təşkil etmək haqqında qərarlar qəbul etmək və eyni zamanda cəmiyyətin təftiş komissiyasını yaratmaq, cəmiyyətin fəaliyyətini yoxlamaq və ya yoxlatdırmaq hüquqlarına malikdir. Təsərrüfat ortaqlıqları. Təsərrüfat ortaqlıqları özü tam ortaqlıq və komandit ortaqlığı formalarına ayrılırlar. Tam ortaqlıq əsasən
şərikli müəssisələr hesab edilirlər və onun firma adında məhz iştirakçı olan hüquqi və fiziki şəxslərin adları və ortaklık sözleri, tam ortaklık sözleri daha doğrusu qeyd edilir. Tam ortaklıkların ali idarə etmə orqanı iştirakçıların yığıncağıdır və tam ortaklıklarda iştirakçıların hamısı təsisçidirlər və onlar bir səs vermə hüququna malik olurlar. Ortaklığın mənfəəti ortakların paylarına münasib olaraq bölünürlər. Komandit ortaklığında isə iştirakçıların hamısı təsisçi olmurlar və burada təsisçi olmayan iştirakçılar payçılar hesab olunurlar. Və onlar qoyduqları pay müqavilində məsuliyyət daşıyırlar. Komandit isə burada yəni payçı və yaxud da ki maya qoyan, maya qoyarkən məhz ortaklıq ona şəhadətnamə verir. Və komandit ortak maliyyə ili bitdikdən sonra, yəni sona çatdıqdan sonra ortaklıqdan çıxa bilər və payçılıqdan çıxdıqda onlar yalnız qoyduqları öz paylarını götürə bilərlər. Kooperativlər və fondlar. Kooperativlər ümumiyyətlə fiziki və hüquqi şəxslərin könüllü birliyi olur və onlar işçilərin əmlak haqlarından pay birləşdirilməsi ilə yaradılırlar. Kooperativlər 5 nəfərdən az olmayan hüquqi və fiziki şəxslər tərəfindən yaradıla bilərlər. Fondlar isə o fiziki və hüquqi şəxslərin qoyduqları haqlar əsasında yaranan əmlak, sosial, xeyriyyə, təhsil, mədəni və digər ictimai faydalı məqsədləri güdən təşkilatlardır. Və fondların nizamnaməsində onların deməli istiqamətləri müəyyənləşdirilir. Əgər fondlar ləğv edilərsə, nizamnamədə göstərilən, yəni fondda yığılan məbləğ nizamnamədə göstərilən istiqamətdə, əgər bu halda yoxdursa, o birbaşa dövlət büdcəsinə daxil edilir. Birjalar. Birjalar ümumiyyətlə toptan satış ticarəti ilə məşğul olan vasitəçilik funksiyasını həyata keçirən müəssisələr hesab olunurlar. Və birjaların özlərində bir sıra təsnifatları vardır ki, bunlardan əmtə birjalarıdır, fond birjalarıdır, valyuta birjaları, əmək birjalarıdır. Əmtələrin alqı-satqısı üzrə vasitəçiliyi həyata keçirən birjalar əmtə birjaları adlandırılır. Qiymətli kağızların alqı-satqısını həyata keçirən birjalar, fond birjaları adlandırılır. Qızıl və valyutaların alqı-satqısı ilə məşğul olan birjalar isə valyuta birjaları adlandırırlar. Əmək birjaları isə bu, birbaşa işçi qüvvəsinə olan tələbatı müəyyən edir, eyni zamanda onların uçota alınması və onların lazımı işlərlə təmin edilməsi ilə məşğul olurlar. Banklar. Bank özündə müvəqqəti sərbəst pul vəsaitlərini cəmləşdirən, onu kredit şəklində müvəqqəti istifadəyə verən, hüquqi və fiziki şəxslər arasında qarşılıqlı ödəmələrdə və hesablaşmalarda vasitəçilik edən ixtisaslaşmış maliyyə institutlarıdır. Və bu dövlət və kommersiya banklarına aid edilir. Milli bank özü isə deməli pulların missiyası və pulların deməli tənzimlənməsi ilə məşğul olurlar. Daha sonra ittifaqlar və holdinglər. İttifaqlar özü mülki məcəlləyə əsasən təşkilatlar deməli koordinasiya etməklə eyni zamanda ümumi əmək maraqlarını qorumaqla birləşə bilərlər, yəni ittifaqlar yarada bilərlər və bu cür ittifaqları əsasən assosiasiyalardır, konsernlərdir, holdinglərdir, maliyyə sənaye qrupları və s. aid etmək olar. Holding isə bir çox maliyyə ümumiyyətlə bir kampaniyaların səhmlərinin bir yerə cəlb edilməsini əsaslandırır. Burada da əsasən ana cəmiyyətlər və törəmə qız cəmiyyətləri mövcud olurlar və burada əsas cəmiyyət kimi, yəni ana cəmiyyət
törəmə cəmiyyətlərə sərəncam vericilik səlahiyyətlərində deməli, olurlar. Və səhimdar cəmiyyət. Ümumiyyətlə, bazar iqtisadiyyatına keçidlə əlaqədar olaraq bir sıra deməli, müəssisələrin təşkilat hüquqi formaları yaradılmışdır. Bunların da əsası kimi məhz səhimdar cəmiyyətlərdir. Hal-hazırda Respublikamızda bir sıra səhimdar cəmiyyətlər fəaliyyət göstərirlər. Ümumiyyətlə, səhimdar cəmiyyət nədir? Nizamnamə kapitalı müəyyən sayda səhimlərə bölünən cəmiyyət səhimdar cəmiyyət adlandırılır və səhimdar cəmiyyət təsərrüfat fəaliyyətini həyata keçirmək məqsədi ilə öz nizamnamə fondunu səhim buraxmaq yolu ilə formalaşdıran fiziki və hüquqi şəxslərin könüllü sazişi əsasında yaradılan müəssisələrdir. Səhimdar cəmiyyətlər ən azı 3 fiziki və ya hüquqi şəxs tərəfindən təsis edilirlər. Səhimdar cəmiyyətlərin özünün iki tipi vardır. Açıq tipli səhimdar cəmiyyətləri və qapalı tipli səhimdar cəmiyyətləri. Açıq tipli səhimdar cəmiyyətləri öz səhimlərini deməli, açıq şəkildə heç kimin razılığı olmadan, yəni burada cəmiyyət üzvlərindən gedir, cəmiyyət üzvlərinin razılığı olmadan öz səhimlərini satmaqda, yəni özgənəkləşdirməkdə sərbəstdirlər. Qapalı tipli səhimdar cəmiyyətlərdə isə səhimlər yalnız təsisçilərin razılığı əsasında özgənəkləşdirilə bilərlər. Əgər qapalı tipli səhimdar cəmiyyətlərdə təsisçilərin sayı çox olarsa, o açıq tipli səhimdar cəmiyyətinə çevrilə bilər. Səhimdar cəmiyyətlərin idarə olunmasında ali orqanı səhimdarların yığıncağıdır və bu yığıncağın səlahiyyətləri mülki məcəllənin müvafiq müddəalarına əsasən verilir. Səhimdar cəmiyyətlərinin yığıncaqlarının qərarı 3-də 2 səs çoxluğu ilə qəbul edilir. Qərarlar yalnız gündəliyə salınmış məsələlər üzrə qəbul edilir. Eyni zamanda direktorlar şurasında isə sadə səs vermə keçirilir və hər bir üzv bir səsə malik olur. Bu zaman 50% üstəgəl bir deməli, səs qərarın qəbul edilməsində əsas verir. Yəni, əgər səslər bərabərdirsə, artıq direktorlar şurasının sədrinin səsi burada həlledici rol oynayır. Səhimdar cəmiyyətlərin yığıncaqlarında səsli səhimlərin 60%-nin sahibləri iştirak etdikdə yığıncaq səlahiyyətli hesab olunur. Əksi olan halda isə iclas yenidən çağırılmalıdır və bu dəfə səslərin 40% iştirak etdikdə yetər say hesab olunur. Bu tədqirdə də əgər yetər say olmazsa, artıq 3-cü dəfə iclas çağılır və həmin iclasda 25% təsisçilər iştirak edərlərsə və burada iclas deməli, səlahiyyətli hesab olunur. Bu 25%-in iştirakı ilə baş tutan iclasda da 25% təşkil etməzsə, artıq onda 4-cü dəfə iclas çağırılır və burada yetər say olmasa da iclas keçirilir və həmin iclasda məhz səhimdar cəmiyyətin ləğvi ilə olan əlaqədar qərar qəbul edilərək qiymətli kağızlar komitəsinə müraciət kimi qəbul oluna bilər. Və iclasın sonunda mütləq protokol hazırlanır, tərtib edilir və protokolu iclasın sədri və katib imzalayırlar. Səhimdar cəmiyyətində deməli, təsisçilərin onun idarə edilməsində, hər hansı bir qərarın qəbul edilməsində səsə malik olmasında vacib deməli, amillərdən biri onların səhmə malik olmasıdır. Səhm özü qiymətli bir kağız növüdür və səhm onun sahibinin səhimdar cəmiyyətin kapitalına müəyyən miqdar pul məbləği keçirməsini əks etdirən və həmin cəmiyyətin illik mənfəətindən qoyulmuş olduğu kapitala görə mənfəət alma hüququ verən qiymətli kağız növü hesab olunur və bunun gətirdiyi həmin mənfəət isə dividend adlandırılır.
Səhmlərin özlərinin bir sıra növləri vardır ki, bunlara adlı səhmlərdir, təqdim edənə səhmləridir, adi səhmlərdir, imtiyazlı səhmlərdir, nominal dəyərsiz səhmlərdir. Adlı səhmlər, deməli, bu qeydlər kitabında bilavasitə səhmdarların adına yazılmış səhmlər hesab olunurlar. Adlı səhmlər başqa bir şəxsə vermək üçün mütləq səhmdar cəmiyyətinin tərəfindən tərtib edilmiş, deməli, səhmlərin qeydiyyatı kitabında xüsusi qeyd aparılmalı və yeni sahibinin, bu səhmin sahibinin adı qeyd olunmalıdır. Təqdim edənə səhmində isə bu, deməli, səhm kimin əlindədirsə, həmin səhmin sahibi də o şəxs hesab olunur. Əgər belə səhmlər bir şəxsdən digər bir şəxsə keçərsə, onda sahiblik hüququ da avtomatik olaraq dəyişdirilir. Adi səhmlər. Bu səhmlər, demək olar ki, səhmdar cəmiyyətin fəaliyyəti nəticəsindən asılı olaraq, onun sahibinə mənfəət almaq, səs vermək, ümumi yığıncaqlarda qərarların qəbulu zamanı səs vermək, onun idarə edilməsində iştirak etmək hüququ verən səhmlərdir. Daha sonra imtiyazlı səhmlər. İmtiyazlı səhmlərin isə adi səhmlərdən fərqi ondan ibarətdir ki, onun sahibi səhmdar cəmiyyətin fəaliyyətinin nəticəsindən asılı olaraq, deməli, əvvəlcədən müəyyən olunmuş miqdarda gəlir növündən səhmdar cəmiyyətinin ləğvi olunduğu halda ona ödənilə bilən haq, deməli, ilk öncə həmin şəxsə verilir. Və daha sonra isə nominal dəyərsiz səhmlər. Nominal dəyərsiz səhmlər isə firmanın ləğv olunduğu təqdirdə səhmdarlara səhmin nominal dəyəri ilə deyil, məhz firmanın maliyyə vəsaitindən olan onun müəyyən hissəsinin qaytarılmasını, deməli, təminat verirlər. Əsasən nominal dəyərsiz səhmlər demək olar ki, Amerika Birləşmiş Ştatlarında daha geniş yayılmışdır, orada daha çox bundan istifadə edirlər. Və səhmlərdə bir sıra demək olar ki, rekvizitlər vardır ki, onları da əsasən səhmdar cəmiyyətin deməli adı, deməli qiymətli kağızın adı orada özü əksini tapır. Səhmin növüdür, onun nömrəsi və buraxıldığı ili göstərilir, tarixi göstərilir. Səhmin nominal dəyəri göstərilir. Sonra buraxılan səhmlərin sayı və dividendlərin ödəmə vaxtı orada öz əksini tapar. Bugünkü mövzumuz haqqında bu qədər. Gələn mövzularımızda görüşmək ümidi ilə sağ olun.